2021-ci ilin əvvəlindən valideyn himayəsindən məhrum olmuş uşağa görə aylıq müavinət təsis edilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən Günün Səsi infoya verilən məlumata görə yeni sosial islahat paketi çərçivəsində həmin müavinət də 2022-ci ilin əvvəlindən 25% artırılaraq, övladlığa götürülən valideyn himayəsindən məhrum olmuş uşağa görə 160 manatdan 200 manata sağlamlıq imkanları məhdud uşağa görə 480 manatdan 600 manata çatdırılıb.